Dəyərli izləyicilər, bax burada ehtiyat hissələri yazılıbdır. Bir gördüyünüz kimi bir qazel dayanıbdır. Akçaq saqqal var orada. İnşallah ki mən onları yaxınlaşacağam. Etiraz eləməzlər Allahın köməkliyinə. Burada ikinci əl və yeni olan nələrsə də görmək mümkündür. Ən çoxu hardasa indiki dövrümüz üçün fikirləşirik ki, bu avtomobil artıq antik ola biləcək bir şeydir. Bu avtomobil üçün nələrisə axtarıb tapmaq biraz çətin olur. Amma burada hər bir şeyi görmək mümkündür. Demək olar ki, avtomobilə aid ən xırda şuruqdan tutmuş böyük hissələrə qədər görmək olur. Elə mən buradan fırlanım sahibin. Bax, orada əyləşirdi onun yanına. Birinci, bir bağlıca onunla diyaloğumuz olsun. Sonra baxaq, ətraflı mən sizlər üçün tapılan və tapılmaya biləcək nələrsə var, onları göstərəcəm. Salam əleyküm. Hoş gördük. Ümidvaram ki, bizə etiraz eləməzsiniz. Çünki biz bəli, Gəncə maşın bazarında elə bax burada da elanı da gördüm. Ehtiyat hissələri. Burada nələr satırsınız? Nələr var? Burada demək olar ki, vaz maşınlarına hər şey tapılır. 011, 01, 07. Mən özüm ağsaqqal şahidi olmuşam. Elə 03 Vazirin 103 markalı avtomobilin adicə bir belə deyək də dönmə işığının üzərində gedən nikel dəmiri tapmaq üçün bir neçə yerlərə müraciət eləmişik. Amma belə baxıram ki, burada mən burada hər şeyi görə bilirəm. Demək olar ki, xırdadan tutmuş böyüyə qədər çox şey görə bilirəm. Bunu elə sırf burada bazarda satırsınız, yoxsa hardasa bir satış yerində satırsınız? Bazarda satırıq, qapıda da satırıq, hər yerdə satırıq. Aha, yəni əlavə satış yerinizdə var? Bəli, mağazinlərdə satılır. Haradadır ünvanınız mağazin olaraq? Gəncə şəhərində. Gəncə şəhərində ünvan var. Yəqin ki, inşallah mən sizdən əlaqə nömrəsini də eşidərəm ki, ola bilsin ki, sizlərlə mütləq əlaqə saxlasınlar. Neçə ildir bax bu cür satışla məşğulsunuz? 73-cü illərdən. 73-cü ildən, səyyarı olaraq, 70-ci ildən. Səyyarı olaraq bu hissələri satırsınız. Mağazində də eyni vaxtlarla məşğul olduq. Yəni, bizdə hər şey ucuzdur. Qiymətlərə gələcəm. Bugün artıq bilirik ki, hər hansısa bir laf sovet istehsal olan avtomobil olsun, xarici ölkənin istehsal olan olsun, onların hamısının detal olaraq, belə deyək də, zapçasların ehtiyat hissələri çox həddən artıq baha qiymətə deyilir. Bax, buradakı ikinci əllərin onlarla təxminən nə qədər qiymətdə fərqi olur? Qiymətdə elə mal var ki, 10 manatdır, 15 manat fərq olur. Hətta yarıya qədər? Bəli, yarıya qədər olur. İndi elə şey var ki, lap yarıdan da aşağı olur. Müəyyən şeylər var da, indi kim nə istəyir? Və görsən, pulu satmayanda da 1 manat, 2 manat yenə endirim eləyirik. Aha, endirimi də eləyib alırlar. Endirimi eləyib alırlar. Bəs ikinci əl olsa da, keyfiyyət nəcürdür? Yəni, bir usta kimi deyək, bir bunun işi ilə məşğul olan adam kimi. Köhnə sovetin maşınlarıdır. Yəni, bunlar maşınların üstündən çıxan detallardır. Bunları keyfiyyət, yəni o vaxtı, sovetin vaxtı olan OTK-nın icazəsindən hamısı buraxılan detallardır. Şəxsə mən özümə təzə detal lazım olub getmişəm. Həmən keyfiyyət tapa bilməmişəm, deyim, mağazını almışam. Təzəsini o keyfiyyətdə tapmamışsınız. Almışam. Ona görə də bu dəqiqənin özündə mən özüm üçün bir dənə 02 yığdırıram. Kraskadan yenicə çıxartmışam. Baxıram ki, təzə detallar, yəni mağazində satan detallar əl verir. Ona görə də düşmüşəm Bakıdan belə, hamısı harada ikinci əl, üçüncü əl olan ehtiyat hissəsi var, onları almışam. Yəni, öz maşınım üçün. İndi burada da təzə malı. Bax, belə deyim də, belə bir sual verin, sizdən belə bir şey soruşun. İşləmiş mallardır, ikinci mallardır, hamısı keyfiyyət cəhətlər. Bəli, təbii ki, köhnənin istehsalının keyfiyyəti indikində... Bu üçün satılan mallardan demək olar ki, qat-qat üstün mallardır. Buna əminik, bəli, buna əminik. Bax, dövrümüz üçün ağsaqqal. Haradasa 21 deyək, 21, o deyilən 21 var idi maşın. 21 üçün burada nəsə var? 21 üçün burada elə bir detal yoxdur, əsas jüqulya etdi. Aha, 03-011 üçün məni gəlir çox şey tapmaq olur. 07-di,
Ondan sonrasına hem rulo kalankalardı, dalga bar düşüşelerdi, signallardı. Ondan sonrası aynen basokların motorlardı, özlerdi, remenlerdi, şiflerdi, tiyagalardı. Bak o kardeş götürdüğü hissə, belə deyək də, ehtiyat hissəsi, bəli, o gündən qoruma ehtiyat hissəsi. Zapsas dükkanında neçədir, burada sizdə neçədir? Qiyməti bilirsiniz yoxsa? Yox, yalan deyək. Yəni yenisi ilə nə qədər fərqi var? Təzə qiymətləri bilmirəm. Qardaş, yenisini maraqlanmışsınız siz. Neçəyədir yenisi? Cüt satılır, tək satılır. Cüt neçəyədir? Üstünü yordu ki, tək satılır. 15 manat. Cüt 15 manat. Siz tək olaraq neçəyə satırsınız? Tək olaraq onu biz aradasa da 7 manat. Aha, yəni bir üstünlük var ki, orada cüt satılır, burada isə təkin tapa bilir. Bax, burada görürəm mən 03'ün arxa stoplarını. Tapılmaya biləcək bir hissiyə dönüb artıq. Neçəyədir? Onlar 15 manat. 15 manat. İndi mən onun qiymətini bilmirəm və orada nazik sükan görürəm. O neçədir? O 25 manat. 25 manat. Bəlkə də təzəsə varsa yəni da belə o keyfiyyətli deyil. Antikvar gedir. Antikvar, bəli, təbii ki antikvar. Yəni antikvar olmağına baxmayaraq işlənmiş mal oldu ona görə aşağı qiymətə. Amma keyfiyyəti yəni, təbii ki yenə də keyfiyyət üzərindədir. Bax, orada mən Kulşterin belə deyək qazanı görürəm. Bəli, səs boğanı görürəm və əlavə durbanı da görürəm. Neçə dollar? Onlar yadımdan çıxdı. Eb yoxdur, eb yoxdur. Demək olar ki, mən belə başa düşdüm, hər şey var. Rüçnoy soruşur əl tormuzunu. 10 manata. Mən sizdən sizin adınızı da öyrənim. Rauf Əliyev. Rauf, Rauf əmir. Əlaqə nömrənizi eşidək biz sizin. 055-581-6914. Təşəkkür edirəm mən sizə. Doğrudan da hər bir şey görmək olur. Baxın. Maşını da çağırtmışam satmağa. Aha, maşını da gətirmişsiniz. Hal-hazırda burada satışdadır. Tamam, bu maşındır. Hansı maşın? Bu göy rəngli. Bəli, bu avtomobil. Elə mən sizlər üçün indi çəkib göstərəcəm. Daha ətraflı da o maşın haqqında da məlumat verəcəm sizlərə. İlk öncə mən hələ ki hissələrə qayıdım. Bax, xırda-xırda göstərməyə çalışacağım sizlər üçün. Burada təhlükəsizlik kəmərindən tutmuş. VAZ-2107-nin buferinin nikeli və orada da var çox yaxşı vəziyyətdə 011-in radiator barmaqlığıdır. 07-nin radiator barmaqlığıdır. Arxa kolonkaların üzərindəkidir. Ümumilikdə 07-nin 011-in görürsünüz, buferləri görmək olur. Sürət qutusunun üzərində yerləşən 07-də bax, həmən o kapron hissələrdir. Barda çoxun içəri hissəsidir. Sükanlar da var burada. Arxa stəkanın üzəridir. Arxa alt zaşitnikin zaşitnikdir. Hər ikisi var burada. Mən düz-dürüst dilində deyirəm sizlər üçün. Yəni, haradasa bəlkə də dilimizdə çoxdan ilişib qalan bir şeydir. Və burada qeyd elədiyim kimi, ola bilər ki, adların mən biraz başqa cür deyərəm. Hər halda yenə də bufer deyək. 011-in, 07-nin buferləridir. Xırda ala biləcəyiniz hər bir şey var burada. Baxın, adicə peçin özünün idarə etmək üçün olan hissələrdir. Burada var hamısı. Burada xırda hər bir şey görmək olur. Adicə yenisidir. Baxın, yeni vəziyyətdə satılır. Bu kapotun, ön kapotun oturan hissəsidir və burada nikel olan, dəmirdən olan şüşəni qaldıran hissələrdir. Çoxlar bəlkə də önəm verir, axtarır. Bax, burada var. Gəncə maşın bazarında var və baxın, dəstəklər istər 07 üçün qara, istər təmir, ümumiyyətcə istər də ki vazirin 1-06 üçün var və xırda hər bir şey görmək olur. Qardaş, salam. Sizlər nə axtarırsınız? İstədiyiniz var, tapa bildiniz, var, yoxsa? Var, istədiyimizi tapa. Sizcə keyfiyyətlər qani edicidir, yoxsa? Normaldır. Məncə də normaldır, məncə də hər bir şey var. Ən adicə, bax, burada diqqətimizi cəlb eləyir o dönmə işığının üzərinin işıqlarıdır və güzgülərin, demək olar ki, böyük güzgülər, orta güzgülər hər biri var və görürsünüz, bəli, hər bir şey görmək olur. Baxın, elə bu, mən orada da soruşdum stoplardan, orada görükür
21, 03'ün, 011'in, 06'nın, 07'nin her bir şeyi görmek olan. Ümumiyyətli stopa ait, bəli, Nivea, Nivanda var, her bir şey var. Baxın, bu el əyrəcinin hissəsidir, bayaq kardeş qiymətini də soruşdu. Yəni, yenisini bilmirəm bazar qiyməti neçədir, amma burada bax, bu hər bir yaxşı vəziyyətdə 8 manata deyilir və burada yeni hissələr də var. Yəni işlənmiş yox, yeni zapsas dükanında ala biləcəyiniz hissələr də var. Ən adicə belə deyək də artıq antikvar sayılan dükanın ortasıdır. Yəni orta hissəsində olan bir hissədir. Bəlkə də çoxları hardasa axtarır ki, bunu bu avtomobilində tapmaq üçün, amma tapa bilmir. Ən adicə bax bu hissələri deyim sizlər üçün 07'nin arxa hissəsində olandır və 06'nın ön balaca qapılarda olan şüşəninkidir. Yəni hər biri var. Nə istəsəniz, hasarlar da görmək olur. Təkər hasarları özü də keyfiyyətli bir şey. Yəni alırsan zapsas dükanından bir dəfə bolta salan kimi məhv olub gedir, amma hər bir şey əla vəziyyətdə var. Nə istəsəniz, baxın burada hasarlar. Hansı haçar istəsəniz, yaxşı keyfiyyətli haçarlar nə istəsəniz burada var. Gəlirsiniz Gəncə Maşın Bazarına, elə mən orada nömrə də qeyd elədim. Həm Gəncə Maşın Bazarında, həm də ki, əlaqə nömrəsi var. Əlaqə saxlayırsınız. Bax, burada hər bir şey var. Disklər, işlənmiş təkərlər, qapı abufqaları, hər bir şeyi görə bilərsiniz. Gəncə Maşın Bazarında, bax, bu hissələr hamısı burada, bazarın kənarında, bax, bu qazeldə avto ehtiyat hissələri yazılıb, ikinci əl kimi keyfiyyətli mallar satılır.